Salam hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. Sizinlə bugünkü görüşümüz çox əlamətdar bir günlərə təsadüf edir. Bir neçə gündən sonra müsəlman aləmində ən böyük bayramlardan biri sayılan Fitr bayramını qeyd edəcək. Bu münasibətlə yeri gəlmişkən hər birinizi təbrik edirəm. Elə bugünkü verilişimizi də İslamda bayram anlayışına və xüsusi olaraq Fitr bayramına həsr etməyi qərar almışıq. Qonaqlarımızı isə təqdim edirik. Bugünkü verilişimizin qonaqları ilahiyyat üzrə fəlsəfə doktoru Mehriban xanım Qasımova və ilahiyyatçı Hacı Şahin Həsənlidir. Mən sizi salamlayıram. Verilişimizə xoş gəlmişsiniz. Şahin mənim, gəlin bayram haqqında tamaşaçılarımıza bir qədər məlumat verək. İslam təfəkküründə bayram nə deməkdir? Bayram anlayışı nədir? Ümumiyyətlə, İslam dinində bayramların hər birinin özünə məxsus bir fəlsəfəsi var. Yəni, insan mənasız yerə bayram belə keçirməməlidir. Bayram hansısa bir dəyərləri tərənnüm etməlidir. Və hədislərimizdə qeyd olunur ki, insanın günah etmədiyi gün onun üçün bayram hesab oluna bilər. Yəni, insanın yaradılışının hədəfi var. İnsan bir məqsəd üçün yaranıb və o məqsədə doğru irəliləməlidir. Və hər hansı bir, belə deyək, onu məqsəddən yayındıran amillər insanın tənəzzülünə səbəb olur deyə, insanın Quran-ı Kərimin məntiqinə müraciət etsək, bədbəxtliyinin amili sayıla bilər. İnsan yalnız o zaman sevinir ki, yaşadığı günü öz ilahi hədəflərinə doğru yaxınlaşmış olur. Ona görə də bayram məhz mənəvi təkamüllə bağlıdır. İki dənə əsas bayram var İslam dinində, İslam təqvimində. Qurban və Fitr bayramı. İkisi də böyük bir fəlsəfənin ifadəsidir. Yəni, Qurban bayramında insanın öz nəfsini qurban kəsməsi ifadə olunur. Eyni zamanda Fitr bayramı da yenə də insanın nəfsinə qələbəsini qeyd eləmək kimi vurğulanır. Yəni, insan ay ərzində öz nəfsi ilə mübarizə aparır və nəfsinə qələbə çaldığı üçün bayram eləməyə haqqı var insanın. Bu səbəbdən Quranda qeyd olunur Şəms surəsində özünü təmizləyən şəxslər nicat tapacaq. Yəni, insanın mənəvi təmizlənməsi bu bir ay ərzində baş verir. İnsan öz istəklərini meyillərinə hakim ola bilir. Məhz bu səbəbdən də ayın sonunda bayram olaraq o günü qeyd edilir. Sözün qısası, yəni bayram İslam dinində insanın mənəviyyatı ilə, daxili dünyası ilə bağlıdır. İnsan o zaman ki, mənəvi saflığa, mənəvi hüzura qovuşa bilir, o zaman da bayram etməyə haqqı çatır və bayramın da əsas fəlsəfəsi bundan ibarətdir. Bəli, çox sağ olun. Mehriban xanım, mən istərdim bayramın sosial mahiyyəti haqqında danışaq. Çünki İslam bayramlarının hər birində bir ibadi amil olmaqla yanaşı, ibadətlər və s. olmaqla yanaşı, bir də sosial amil çox güclüdür. Bütün bayramları götürsək, nəinki dini bayramlarımız, hətta milli bayramlarımız belə sosial amillə çox güclüdür. Bax, bu barədə mən istərdim sizin fikirlərinizi eşitək. Buyurun. Əslində, həqiqətən də din özü ümumiyyətlə, dinin bir ilahi tərəfi var, bir də ictimai, sosial tərəfi var. Ümumiyyətlə, bütün dinlər əslində insanlar üçün gəlmişdir. Amma təbii ki, bunların içində ən mükəmməl olan, ən kamil olan İslam dinidir. Ona görə də biz baxanda görürük ki, buradakı o bütünlük çox gözəl şəkildə verilib. Həm bir baxıma ibadət edirik, Allaha yaxınlaşırıq. Eyni zamanda Allaha yaxınlaşaraq da biz insanlığımızı dərk edirik. Yəni. Beləliklə də biz digər insanlara qarşı olan mərhəmətimizi də ortaya qoymalıyıq. Əslində, doğrudan da Ramazan ayı insanların mənəvi yüksəliş ayıdır. Biz burada sadəcə insanlara qarşı yox, ümumiyyətlə bütün yaradılmışlara qarşı mərhəmətli olmalıyıq. Məsələn, biz bütün bu ay içində öz hörmətli hacın da söylədiyi kimi nəfsimizi tərbiyə edərək bir çox istəklərimizdən məhrum qaldıq müəyyən bir zamanlarda. Və bu zamanlarda hiss etdik ki, biz həqiqətən də əslində məsələn, o nemətləri əslində istəyirik. Amma nəfsimizi qoruyaraq, nəfsimizi tərbiyələyərək onlardan müəyyən mənada imtina edə bilirik. Və bu zaman o nemətlərin əslində bir baxıma qiymətini də bilirik. İndi bu bayramda əslində bax, bu nemətlərin qiymətini bilərək biz digər insanlara da dəyər verməliyik. Məsələn, bu dövrdə biz görürük ki, bir çox insanlar acdır, həqiqətən acdır. Sadəcə Azərbaycanda deyil, Azərbaycanın xaricində də biz bugünkü dövrdə çox, həqiqətən çox qaranlıq bir dövr olaraq görürük əslində bu dövrü. Və bu dövrdə bu ayın hikməti ilə biz əslində digər insanlara qarşı da
möhtac içində olan insanlara qarşı da bu mərhəmətimizi məhz bu bayramlarda çox gözəl fürsətdir bizim üçün onu göstərək. Bayramlaşmaq İslam dinində çox gözəl bir hadisədir həqiqətən. Bayramlaşaraq biz əslində digər insanlarla müəyyən mənada dərdlərinə şərik də ola bilərik. Ehtiyacı olanlara, möhtac olanlara məsələn yardım etmək. Bu dinin əslində çox gözəl ictimai funksiyasıdır, ictimai tərəfidir. Bilir ki, İslam dininin ən gözəl məsələn prinsiplərindən, hikmətlərindən biri də qonşunun ac olduğu halda bir insanın tox olaraq yatdığını Peyğəmbərimiz deyir ki, o insan bizdən deyildi. Həqiqətən bu da bir fürsətdir ki, belə bir bayramlarda, belə bir müqəddəs günlərdə biz digər insanlarla münasibət quraraq, onların dərdinə şərik olaraq, əgər ehtiyacları varsa, o ehtiyaclarını mümkün çərçivədə o ehtiyaclarını ortadan qaldırmağa imkan yaradaq özümüz üçün. Təbii ki, bunun oruç tutmaq qədər, başqa insanlara yardım etmək də bir o qədər bizə bir savab gətirəcəkdir. Və əslində biz baxdığımız zaman dinlərdəki bu sosiallaşmaq məhz müəyyən bu günlərdə mümkündür. İndi Hürmət Hacı söylədi ki, bizdə iki müqəddəs bayramımız vardır, amma bununla yanaşı müqəddəs günlərimiz də vardır bizim. Yani. Bəzi günlərimiz var ki, müqəddəs günlərdir və hətta həftə içində cümə günü özü də bildiyimiz kimi müqəddəs gündür, o da bir bayramdır bizim üçün. O bayramda da məsələn cümə namazlarında o ki, bütünlüklə cemaat namazı qılınır. Əslində onun da bir mənası var, deyilmi acaba? Yəni bu həm ibadət etməkdir, həm də orada məsciddə toplanan insanların bir-birinə ünsiyyətidir. Yəni biz bu zaman görürük ki, dinin həqiqətən çox sosial funksiyalar həddən artıq çoxdur. İnsanlara qarşı olan münasibətdə ortaya çıxan dini motivlər həqiqətən çoxdur. Bu da əslində bir dinin doğrudan çox gözəlliyini göstərir eyni zamanda. Bizim Ramazan bayramının fəlsəfəsi haqqında, Ramazan bayramını necə keçirmək haqqında müqəddəslərimizin tövsiyələrindən ibarət bir hədislər toplumumuz var. Gəlin birlikdə həmin hədisləri dinləyək. Kamilləşmək arzusunda olan insan hər bir işi görməzdən əvvəl o işin öhdəsindən gəlmək üçün özündə mənəvi qüvvə yaratmalıdır. Bu qüvvə isə son nəticədə iradə möhkəmliyi ilə bağlıdır. Bu mənada oruc iradəni möhkəmlətmək üçün bir aylıq xüsusi proqramdır. Oruç tutan şəxs tam bir ay ərzində dözümlülüyə, ciddi nizam intizamı öyrəşir və get-gedə bu keyfiyyət onda vərdişə çevrilir. Əgər insan Ramazan ayında öz istək və tələbləri üzərində ciddi nəzarət qura bilsə, acdığı vaxt yeməkdən, susadığı vaxt içməkdən özünü saxlasa, heç olmasa bircə ay söyüş, yalan və qeybət söyləməsə, gələcəkdə də bu işlərdən çəkinməyi bacarar. Oruc hər bir insana fərdi olaraq faydalar verdiyi kimi, həm də ümumilikdə cəmiyyətə müsbət təsir göstərir. Həzrət Mühəmməd Peyğəmbər Salavatullah insanları Ramazan ayında kasıblara əl tutmağa, qocalara ehtiram göstərməyə, uşaqları əzizləməyə çağırırdı. Oruc insanları bir-birinə yaxınlaşdırır, doğmalaşdırır, siniflər və təbəqələr arasında ayrı seçkiliyi aradan qaldırır. Varlılar bir ay ac qalmaqla kasıbların halını yaxından duyur, onların çətin günlərini müvəqqəti də olsa yaşayırlar. Ramazanda iftar vaxtı başqasını qonaq etmək ən böyük savablardandır. Bir gün Peyğəmbərimiz səhabələrinə buyurdu, hər kim Ramazan ayında oruç tutan şəxsə iftar versə, günahları bağışlanar. Allah onu cəhənnəm alovundan xilas edər və bu adam da oruç tutan şəxs qədər savab qazanır. Səhabələr dedilər, ey Allahın elçisi, axı biz hər axşam oruç tutanları doyuracaq qədər sərvətli deyilik. Peyğəmbər onlara belə cavab verdi. Oruç tutan şəxsə bircə xurma, bir qurtum su, yaxud bir kasa süd verən də bu savabı qazanar. Hər kim bu ayda iftar vaxtı bir möminə içmək üçün su versə, məhşər günündə özü susuz qalmaz. Ramazan ayı həm də sanki müsəlmanın bir aylıq müalicə kursudur. Alimlər sübut ediblər ki, insanın il ərzində fasiləsiz olaraq işləyən daxili orqanları oruçluq zamanı dincəlir. Oruç tutmaq nəticəsində bağırsağın selikli qışasındakı bəzi köhnə hüceyrələr məhv olur, yenilər yaranır. Selikli qışa təzələndiyi üçün həzm prosesi də yaxşılaşır. Oruç, dalaq, ürək, qan damar sisteminin yeniləşməsinə, ifrazat sisteminə də müsbət təsir göstərir. İfrazatla bağlı əsas orqan olan böyrəklər çox qida qəbul edərkən yüklənir və yorulur. Oruç tutmaq nəticəsində böyrəklər dincəlir və öz normal fəaliyyətini bərpa edir.
Hazreti Muhammed Peygamber Salavatullah bunu nəzərdə tutaraq buyurub. Oruç tutun ki, sağlam olasınız. Bu əziz bayram günlərində mən hesab edirəm ki, İslam tarixinə, müqəddəslərimizin həyatına bir nəzər salsaq, çox yerinə düşərdi. Peyğəmbərimiz, imamlarımız, böyük şəxsiyyətlərimiz, övliyalarımız bu bayramları necə keçirirlər? Ümumiyyətlə, bayram anlayışını necə qeyd edərdilər və xüsusilə fitr bayramını hansı ayinlərlə, hansı ənənələrlə qeyd edərdilər? Fitr bayramı səhər vaxtı artıq insan fitrə zəkatı ayırır. Hətta bayramın gecəsindən, yəni artıq bayram ay göründüyü zaman bayram qeyd olunanda artıq gecədən fitrə zəkatı ayrılır və səhər bayram namazı qılınır. Bayram namazından öncə müəyyən bugünə aid olan zikirlər var. Allahın adı əzəmətlə yad edilir, Allahın adı qeyd olunur. İnsanlar bayaq da qeyd olunduğu kimi bir yerdə toplaşıb bayram namazı qılırlar və dinimizin həmin o ictimai mahiyyətini ortaya qoyur bu bayramların qeyd olunması. Ümumiyyətlə, oruç haqqında hədislərdə qeyd olunur, hədis-i şərifdə belə bir fikir irəli sürülür ki, oruc toxların acılardan xəbərdar olması üçündür. Yəni, bu orucun sosial mahiyyətini ifadə edir. Eyni zamanda da artıq bu oruc bitdiyidən sonra insanların oruclarının qəbul olması üçün başqalarına fitrə zəkatı ödəməkləri lazımdır. Çin-çinə dayanıb ibadət etmələri və bir-birinin halından xəbərdar olmaları. Ümumiyyətlə, bayram günlərində yalnız dirilərə yox, dünyadan köçmüş insanlara da ehsan etmək. Yəni, bu da artıq başqa insanların dərdini çəkmək anlamındadır. Yəni, hətta dünyadan köçmüş insanlar da yaddan çıxmamalıdır, onlar da yad edilməlidir və xalqımızın da belə bir ənənəsi var. İnsanlar yaxınlarının qəbirlərini ziyarət edirlər. Ondan əlavə bayram süfrələri təşkil olunur. İnsanların silə-i rəhm deyilən bir dinimizdə anlayış var. Bir-birinə baş çəkməsi, insanların bir-biri ilə ünsiyyətdə olması, bayramlaşması. Yəni, bu bizim məsumlarımızdan, böyük şəxsiyyətlərimizdən qalmış bir ənənədir. Bu səbəbdən qeyd olunur ki, insan əgər fitrə zəkatını ödəməsə, o zaman onun orucu sual altındadır. Yəni, orucu qəbul olunmamış sayılır. Çünki insan ictimai məsuliyyətini dərk etmədən fərdi ibadətlərinin bir o qədər də insan fərdi ibadətlərinin dəyəri yoxdur. Bayaq tam dəqiq qeyd olundu ki, bütün İslamda ibadətlər həm fərdi baxımdan insanı Allaha yaxınlaşdırmaqla yanaşı, eyni zamanda insanın insan olmasını xatırladır. İnsan kim olduğunu düşünür, məqsədinin yalnız yemək içməkdən ibarət olduğu qənaətində olmur. İnsan anlayır ki, daha ali məqsəd üçün yaranır və bütün bu maddi vasitələr insanı Allaha yaxınlaşdırmaq üçündür. O zaman insan üçün əgər maddiyyat hədəf deyilsə, o zaman bu maddiyyatdan başqaları üçün daha rahat fədakarlıq edə bilir. Çünki insan nə qədər maddi həyata qərq olursa, bir o qədər yalnız özünü düşünür. Amma Ramazan ayında oruç tutmaqla insan eqoizmdən qurtulur və eqoizmdən qurtulan insan da başqa insanlara qarşı istər-istəməz mərhəmətli olur. Ona görə də Ramazan bayramında xüsusilə səhər bayram namazı qılındıqdan sonra daha yaxşı olar ki, insanlar bayram süfrələri təşkil etsin, yaxın insanlara baş çəksin. Bu günlərdə məhrum ehtiyaclı insanların yad edilməsi, onlara baş çəkmək çox böyük savabdır. Yəni, bu dinimizin birbaşa göstərişləridir və Peyğəmbərimizdən və dəyərli səhabələrindən, əhl-i beytindən qalmış bir ənənədir. Bəli. Hacı, siz bir məsələyi toxunuz. Mən istədim bu məsələyə bir qədər də daha dəqiqliyə aydınlığı gətirək. Yəni, bayram günlərində dirilərlə yanaşı, ölülər də yad olunur. Bizim adətənəmizə görə, milli adətənəmizə görə də qəbr üstə gedərlər, ölüləri yad edirlər, onlara rəhmət oxuyarlar, onlar üçün ehsan verərlər. Amma bu gün cəmiyyətdə müəyyən bəzi qüvvələr buna qarşı çıxmağa çalışırlar. Bunun göbri bidət olduğu, İslamda bunun olmadığını söyləyirlər. Sizin fikriniz necədir və bunun sübutları üçün nə deyə bilərsiniz? Ümumiyyətlə, mən bu məsələdə bunu vurğulamaq istəyirəm ki, bütün ənənəvi İslam məzhəbləri qəbir ziyarətini qəbul edir və bugün tamam belə deyək, ənənəvi İslam görüşləri ilə heç cür uzlaşmayan radikal təfəkkür insanlar bu baxışları cəmiyyət arasında yaymaq istəyir. Yəni, bu əslində ilkin dini mənbələrimizə müraciət eləsək, Peyğəmbərimizin və onun yanında olan insanların, səhabələrin və bütün məzhəb alimlərinin fikirlərinə biz baxarıqsa, qəbir ziyarəti bəyənilmiş bir əməldir. Qəbir ziyarəti Peyğəmbərimizin özündən qalmış bir ənənədir və Peyğəmbər insanları qəbirləri ziyarət etməyə tövsiyə edirdi. Axirəti yad etmək üçün qəbir ziyarətinə gedin deyə buyururdu. Ona görə də qəbir ziyarətini Allaha şərik qoşmaq, şirk kimi təqdim eləmək
İslamla heç bir şəkildə uyğun deyil. İnsanların qəbir ziyarətinə getməsi, mərhum insanları yad etməsi, övliyaların qəbrinə getməsi bu bütün məzhəblər üçün ortaq bir hökmdür, göstərişdir. Ona görə də bunun dinlə ziddiyyətli olmağını iddia eləmək, dinlə məlumatsız olmağın nəticəsidir. Təbii ki, hardasa bəzən ifrat məqamlar qabardılır. Təbii ki, bu ifratlara qarşı olmalıyıq. Tutaq ki, hansısa bir ziyarətgahda bir ağacın üzərinə sap bağlanırsa və yaxud bu tip digər əməllər. Bunun təbii ki, dinimizlə əlaqəsi yoxdur, bu xurafatdır. Amma qəbir ziyarəti öz-özlüyündə din tərəfindən təkid olunmuş və bəyənilən əməllərdəndir. İnsanı həm mənəvi baxımdan aramlığa, hüzura qovuşdurur, eyni zamanda da dünyadan köçmüş insanların ruhuna da müəyyən bir hədiyə bəxş eləmək kimi bir savab əməldir. Ona görə də bu əməl həm xalqımızın ənənəsində var, yəni bizim çox əsirli ənənəmizdir. Eyni zamanda da bu ənənə həm də ilahi din olan İslam dinindən qaynaqlanır. Ona görə də bu ənənə çox müsbət bir ənənədir və məncə davam etdirilməlidir. Bəli, çox sağ olun. Mehriban xanım, bayram ənənələri haqqında gəlin danışaq. Xalqımız 1400 ildir ki, bütün müsəlman millətləri kimi bu bayramları qeyd edir və fitr bayramı da qeyd edir. Hansı adətlərimizi, hansı milli ənənələrimizi, dinlə çulaşmış ənənələrimizi yenə qabartmağa ehtiyac var? Hansı ifratlar yaranıb, hansı möhumatlar yaranıb bayramı qeyd olunmalı, hansı arzu olunmaz hallar var? Və başqa ölkələrin ənənəsindən, başqa ölkələrdə keçirilən bayram ənənəsindən nəyə əxs etməyimiz yerinə düşərdi? Bəli, əslində doğrudan da yəni bir bayram ənənəsi bizdə Azərbaycan, xüsusən Azərbaycan coğrafiyasında çox yayğın olan ənənələrdən biridir. Təbii ki, İslam dini qəbul edildikdən sonra bu coğrafiyada artıq bayramlaşmaq da, bayram abuhavası da müəyyən mənada dini ünsürlərlə biraz daha da bəzədildi desək daha doğru olar. Hətta biz dedik ki, milli bayramlarımız da var, amma bu milli bayramlarımızın özü də İslami motivlər alıblar. Məsələn, Novruz bayramı. Novruz bayramının özü də artıq İslami motivdə alınıb. Məsələn, Novruz bayramında da biz gedib qəbir ziyarət edirik, orada Yasin oxuyuruq, deyil mi? Yəni, və yaxud da vəfat etmiş olan bir insan üçün Novruz bayramında bir ehsan veririk. Görürük ki, demək, milli motivlər daima dini motivlərlə çox gözəl bir şəkildə bütünləşirlər. İndi təbii ki, amma eyni zamanda dini ünsürlər də mütləq mənada milli ünsürlərlə uzlaşmalıdır. Yoxsa o həmin o coğrafiyada bir yayğınlıq qazana bilməz. Ümumiyyətlə, din elə bir şeydir ki, az əvvəl də qeyd elədik ki, dinin o bəşəri tərəfi mütləq mənada hansı coğrafiyada olursa, həmin o coğrafiyanın milli ənənəsi ilə bütünləşir. Məsələn, Türkiyədəki İslam düşüncəsi, Ərəbistandakı İslam düşüncəsi, Azərbaycandakı İslam düşüncəsi məhz bu milli ünsürlərə görə bir-birindən fərqlənir. Amma əlbəttə ki, ortaq tərəflərimiz də vardır. Məsələn, biz yaxın Türkiyəni götürsək, görürük ki, orada məsəl üçün bayramlaşmaq, bayram abuhavası Azərbaycana biraz daha yaxındır. Məsələn, böyükləri gedib ziyarət etmələri, bizdə də bu adətdir ki, böyüklər mütləq ziyarət edilməlidir. Xüsusən bayram günlərində onların yəni ziyarətinə gedib, onların yəni süfrəsində onlarla bərabər bir yerdə olmaq bu bizim ta qədimdən gələn adətlərimizdən biridir, böyüklərə hörmət etmək və bunun biz qarşılığını dində də görürük zaten. Bundan başqa, məsələn, qonşularla mütləq mənada bayramlaşmaq, çünki ilk növbədə təbii ki, yaxın çevrədir. Mütləq mənada qonşularla yaxınlaşmaq lazımdır. Qonşulara, əgər onların imkanı yoxdursa, o süfrəni açmağa, bayram süfrəsində biz mütləq öz etdiyimiz o təamlardan, gözəl yeməklərdən onlara da verməliyik, onlarla paylaşmalıyıq. Daha sonra, məsələn, bayram namazına ki getdiyimiz zaman, bayram namazında əlbəttə ki, oradakı təbii ki, həmin o məsciddə, çünki davamlı eyni məsciddə gedər insanlar, həmin o məsciddəki insanlara müəyyən mənada artıq yaxınlıq qururlar. Çünki davamlı orada rastlaşdıqları üçün o insanlarla bir baxıma bir belə deyək ki, məscid dostluğu yaradırlar. Həmin o insanlarla da məsəl üçün mütləq mənada bayramlaşdıqdan sonra onların hal-əhvalını soruşduqdan sonra onların bu imkanları var mıdır, yox mudur? Əlbəttə mütləq maraqlanmaq lazımdır. Əgər müəyyən mənada bir çətinlikləri varsa, onlara da mütləq bizim özümüzün bişirdiyimiz, yəni kimin imkanı varsa, bişirdiyi o təamlardan hazırladığı süfrədə onlara da mütləq bir pay ayırmaları lazımdır. Və bu əslində bir baxıma yenə də həmin o sosiallaşmanı xalq arasında, millət arasındakı bütünləşməni də ortaya qoyur. İslam dinimiz də bundan bizdən tələb edir ki, imkansız olanlara, möhtac olanlara, yetimlərə, yaşlılara, xüsusilə bu bayram günlərində yardım etmək. Amma o ki, qaldı ifrat məsələsinə.
Təəssüflər olsun ki, bu Azərbaycanda çoxdur. Məsələn, biz başqa nümunələrə baxdığımız zaman, başqa ölkələrdəki nümunələrə baxdığımız zaman, ehtiyac olduğu qədər süfrə qurular. Diqqət edilər ki, o qurulan süfrə sonra ifrat olmasın, atılmasın. Çünki bu bir neymətdir, Allahın neymətidir. Amma təəssüflər olsun ki, bizdə biraz ona diqqət edilmir. Bu da yenə də müəyyən mənada dini bilgisizliyin, məlumatsızlığın nəticəsidir. Süfrəni həddən artıq çox bəzəmək, yəni həddən artıq çox, gərəyindən çox-çox artıq eləyib, sonra onu çöpə atmaq, yəni atmaq bu böyük bir israfdır, belə bir şey yol verməmək lazımdır. Bunun qarşısını almaq üçün də əlbəttə ki, bax bu orucluq bizim üçün əslində bir, belə deyək ki, dərsdir. Yəni, bu ac qalmağın bizə bir baxıma göstərməsi odur ki, yəni, bu aclıq dövründə bolluğun qiymətini bilmək lazımdır ki, əlimizdə olduğumuz o neymətləri düzgün şəkildə istifadə etmək lazımdır ki, hamısı eyni anda bitməsin. Və digər tərəfdən də bir şey daha vurgulamaq istəyirəm mən. Xüsusən Ramazan ayında, biz hep daim insanlarla əlaqəli danışdıq, amma burada biz insan, Allah Taala bizim üçün həm insan çevrəsini yaratmış, həm heyvanlar aləmini, həm bitkilər aləmini də yaratmışdır. Hamısı bizim üçündür Allahın lütfu olaraq. Bu zamanda biz onların da qiymətini bilməliyik. Əgər biz özümüz aclığı və susuzluğu yaşayırıqsa, məsələn, küçədə gördüyümüz heyvanlara, ağaclara, bitkilərə, bunlara qarşı çox həssas olmalıyıq. Yəni, ağacların kəsilməsi, heyvanların açsusuz buraxılması, incidilməsi bu əslində bir can olaraq, bizim bizə bir əmanətdir. Onların qiymətini bilmək lazımdır. Bu bayramlar əslində bizə məhz bu, yenə deyirəm, yaradılışın doğrudan da bir nemət olduğunu xatırladır. Və bu nemət də hər bir yaradılmışa aiddir. Ona görə bunun dəyərini bilmək lazımdır. Bu bayramlar bizdə o həssasiyyəti oyandırır və biz o həssasiyyətin fərqində olmalıdır. Çalışaq ki, onun fərqində olaq inşallah. Ramazan bayramının ən mühüm əməllərindən biri fitrə zəkatıdır. Siz də qeyd etdiyiniz kimi, fitrə zəkatını verməyən şəxsin orucunun qəbul edilməməsi özü bir şübhə altındadır. Bax, mən istərdim ki, fitrənin ehkamı barədə bir qədər məlumat verək. Fitrə nədən olmalıdır, nə qədər olmalıdır, nə qədər verilməlidir, kimlərə verilməlidir, necə verilməlidir? Bax, bunlar barədə. Yəni, fitrə zəkatı insanın bədəninin zəkatı hesab olunur. Yəni, bir hədis yadıma düşdü, o qeyd olunur ki, İmam Cəfər Sadiq əleyhissalamdan soruşulur ki, oruç tutanlar mükafatlarını Qədir gecəsində mi alır? İmam buyurur ki, Qədir gecəsində mükafat verilmir. Bir insan işi bitirməmişdən öncə ona muzd verilməz. Bayram günündə, fitr bayramı günündə göydən bir mələk nida edər. Bu Peyğəmbərimizin hədisidir ki, ey oruç tutanlar, gəlin mükafatlarınızı alın. Və bu mükafatlar yalnız fitrə zəkatı ödəndikdən sonra olar. Yəni, insan fitrə zəkatını ödədikdən sonra Allahın ona orucunun müqabilində verəcəyi savablar artıq bəxş olunur Allah tərəfindən. Ona görə də fitrə zəkatı çox önəmli bir əməldir və vacib əməllərdən biridir. Bayram gününün yeganə vacib əməli fitrə zəkatının ödənməsidir. Fitrə zəkatı ehtiyacı olan insanlara ödənməlidir və ailə üzvlərinin hər birinin adından 3 kilogram arpa, buğda, xurma, düyü və s. ərzaq növləri miqdarında ailənin hər bir üzvünün adından fitrə zəkatı ayrılır. Yəni, o insanlar ki, fitrə zəkatı ödəmək imkanları var, mütləq onu ödəməlidirlər. Hacı, o dediyiniz yəni, məhsullardan o varlıq dərəcəsinə görə seçilir, elə edirmi? Daha kasıblar arpadan, buğdadan, daha varlılar kişmişdən, xurmadan verilir. Bəli, insan imkanı olduqca daha böyük məbləqdə, miqdarda fitrə zəkatı ödəməsi yaxşıdır. Çünki insanlar bayram süfrələri hazırlayacaq. Bayaq da qeyd olundu ki,
ehtiyaclı insanlar yad edilməlidir. Ona görə də məhz bu fitrə zəkatının səhər tezdən ödənməsi təkid olunub, tövsiyə olunub ki, yəni gün ortaya qədər qalmasın, bayram namazından öncə ödənilməsi yaxşıdır. Çünki digər insanlar da bayram süfrəsinin intizarındadırlar. Ümumiyyətlə, yəni bunu gözləyən insanlar var. Ona görə də vaxtı-vaxtında bu ərzaq növlərindən ayrılmalıdır. Onun o məbləğdə pul da ayrıla bilər və ailənin hər bir üzvünün adından bu ayrılmalıdır. Hətta ailədə körpə, südəmər uşağı varsa belə onun da adından fitrə zəkatı ayrılmalıdır. Yəni ehtiyacı olan insanlara və fitrə zəkatı kimlərə ödənilir? O insanlar ki, gündəlik ehtiyaclarını təmin edə bilmirlər. Yəni təbii ki, ehtiyacı olmayan insana fitrə zəkatı ödənməz. Ona görə də kim ki, gündəlik ehtiyacını təmin edə bilmirsə insanlar, o insanlara fitrə zəkatının ödənməsi vacibdir və fitrə zəkatı ödənilən zaman heç də bunun fitrə zəkatıdır deyə bildirilməsinə ehtiyac yoxdur. Yəni insan bunu bildirməyə də bilər, bunu bir hədiyyə olaraq da təqdim edə bilər və əslində heç kimin də boynuna minnət qoya bilməz. Çünki bunun öz üzərində bir vəzifədir, boynuna düşən bir öhdəlikdir və əslində bunun ilk növbədə faydası xeyri onun özünə çatacaq. Ümumiyyətlə, kiməsə yaxşılıq edib onu dilə gətirmək, onu həmin insana xatırlatmaq və ona əziyyət vermək qəbul edilmir və Quran-ı Kərimdə də ayələr var ki, etdiklərinizi minnət qoymaqla və insanlara əziyyət verməklə batil etməyin. Yəni, insanın öz etdiyi əməli qabartması, öz yaxşılığını dilə gətirməsi onun elədiyi əməlin batil olmasına gətirib çıxarar. Ona görə də heç kəs də fitrə zəkatı qəbul edən insanlar da bundan xəcalət hissi keçirməməlidir. Çünki o ödəyən insanın bir ilahi vəzifəsidir, onun boynunda olan ilahi bir öhdəlikdir. Ona görə də o onu ödəməlidir və digər insanlar da bundan narahat olmamalıdır. Bu ümumiyyətlə bir daha vurğulamaq istəyirəm. Həm dərdli ruhiyyəsinin insanlar arasında yayılmasına, genişlənməsinə xidmət edir və doğrudan da insanların o zaman bayram etməyə haqqı var ki, insanlar başqa insanların şad olduğunu görürlər. Yəni, böyük insanlar, kamil insanlar yeməkdən çox yedizdirən zaman şad olurlar, geyinməkdən çox geyindirən zaman sevinirlər və həqiqi mənada doğrudan da insan əgər başqasının şad olmasına şadlanır, sevinə bilirsə, doğrudan da böyük insandır və həqiqi ilahi dəyərlərə sahib olmuş bir insan. Ona görə də bayram günü başqa insanlara da sevinc bəxş etməklə sevinmək insanın öz sevincini də qat-qat artırır və insanı doğrudan da bayram havasında yaşamağa sövq etdirir. Hacı, bir xırda məsələ haqqında da sizin fikrinizi öyrənmək istərdim. Fitrə zəkatını verərkən həmin insanın mütləq ehtiyaclı olub olmadığını araşdırma bilmək lazımdırmı? Çünki biz yenə adət üzrə, çox təəssüf ki, ənənə üzrə bayram günlərində, bayramdan qabaqki günlərdə yenə qapı-qapı gəzən və yaxud küçədə durub kimin fitrə zəkatı varsa mənə versin deyə dilənən insanları görəcək. Bax, qabağımıza çıxan belə insanlara araşdırmadan, onları tanımadan fitrə zəkatımızı verə bilərikmi? Ümumiyyətlə, fitrə zəkatı ödənən zaman hökmən insanın ehtiyacda olduğu bəlli olmalıdır, bilinməlidir və ümumiyyətlə insanlardan yardım istəyən, belə deyək, dilənən insanlar haqqında hədislər də var ki, bu insanlar ümumiyyətlə bu əməllərdən çəkinsə daha yaxşıdır. İnsan kiminsə qarşısında ehtiyac əlini açmamalıdır və hətta bunu peşəyə çevirməməlidir. Təbii ki, ehtiyaclarını insan bir-birinin yanında dilə gətirə bilər, kimdənsə yardım istəyə bilər, amma onun müəyyən bir uyğun şəraitdə etməlidir. Hər bir qapıya gələn insana fitrə zəkatı ödəyə bilməli. Biz fitrə zəkatı ödəyən zaman dəqiq yəni fitrə zəkatı ödədiyimiz şəxsin ehtiyacda olduğunu bilməli və hətta bəzi fikirlər də var yəni alimlər arasında ki, onun o vəsaiti günaha sərf etməməsi önəmli şərtlərdən biridir. Yəni, bilək ki, ondan Allahın haram buyurduğu bir əməllərə sərf etməyəcək. Təbii ki, bu arada tam qənaətə gələ bilmərik, tam əminliklə nəsə deyə bilmərik, amma bizim ehtimallarımız ola bilər qarşımızda olan insanı tanımalıyıq. Yəni, hər bir insan öz tanıdığı insanın ehtiyaclarını ödəyərsə, fitrə zəkatı onu ödəyərsə, demək olar ki, həmin gün cəmiyyətdə ehtiyacda bir insan qalmaz. Hər bir insan öz çevrəsində, öz yaxınları, qohumları arasında, qonşular arasında olan ehtiyaclılara fitrə zəkatını ödəməlidir və bu arada da dəqiq qənaət olmalıdır ki, bu insanın həqiqətən də ehtiyacı var. Amma hər qapıya gələn insana fitrə zəkatı ödəmək düzgün sayılmır. Yəni, çox sağ olun. Mehriban xanım, daha bir Ramazanı başa vurmaq üzrəyik. Mən istərdim ki, bu Ramazana da bir sosioloji baxımdan, bir ictimai baxımdan bir yekun vurmağa çalışaq. Ümumiyyətlə,
Ramazan insan hayatında neleri değiştirmelidir? İnsan hayatında nelere nail olmalıdır? Bu Ramazandan o biri Ramazana kimi hansı değişikliği özümüzde hissetmeliyik? Ve değişiklik hissetmeliyik mi aslında? Bir yükseliş, bir inkişaf hissetmeliyik mi? Yoksa iki günümüz de elə bir-birlə beraber olabilir? Aslında bir Müslüman olarak yaşanan her gün diğer bir günün için, kamilleşme için bir pillə olmalıdır. Xüsusən belə müqəddəs günlər isə bizim üçün ən gözəl fürsətlərdir nəfsimizin tərbiyəsində və kamilləşməmizdə xüsusən. Amma ümumiyyətlə, yenə demək istəyirəm ki, bir müsəlman olaraq, xüsusən də Allah qatında özümüzə bir yer tapmaq istəyiriksə, əgər təbii ki, bizim hər günümüz bizim üçün bir imtihan olaraq görülməlidir və hər günümüzdə biz bu imtihandan müvəffəq olaraq keçib, İkinci günümüzə, yəni ömrümüzün ikinci günündə bir az daha kamilləşmə prinsipini daşımalıyıq. Bu, əslində bir baxıma o sufi düşüncədəki o yüksəliş mərtəbələri Aynen. kimi görülməlidir. Aldığımız hər nəfəs bizim üçün bir imtihandır əslində. Və bu bayramlarda istər Ramazan bayramı, istər Qurban bayramı olsun və yaxud da digər müqəddəs günlərimiz olsun, bu günlərdə də biz bunu gözəl bir fürsət olaraq görməliyik. Baxın, bu günlərdə qeyd etdik, artıq bütün proqramı boyu danışdıq ki, bu günlərdə biz digər insanları düşünərək, digər insanların ehtiyaclarının fərqində olaraq onlara yardım etmək, yardımlaşmaq, əslində bayramların bir prinsipi də odur, yardımlaşmaqdır. Bu bunlardan istifadə edərək özümüz üçün ən azından biz hər birimiz bir insan olaraq sözsüz ki bizim bir xətamız vardır. Yəni biz insan olaraq biz məsum deyilik. Buna görə də bu xətalardan, etdiyimiz bu günahlardan müəyyən mənada biraz təmizlənmək üçün bu bayramlardan gözəl istifadə etməliyik. Amma mən bir şey qeyd etmək istəyirəm. İslam dini xristian dini kimi deyil ki, bazardan bazara biz təmizlənək, digər bazara qədər yenə də günahlarla dolub, ümid edək ki, o biri bazarda təmizlənəcəyik. İslam dini belə bir şey qəbul etmir əslində. Ona görə biz indi bu bayramda çox gözəl günlər yaşayıb, gələn Ramazana qədər yenə də istədiyimiz, ən azından nəfsimizin tələb etdiyi çirkin əməllərə uymamalıyıq, yəni onlara boyun əyməməliyik. Çünki ümid etmək lazım deyil ki, o birisi Ramazana qədər biz yenə də müəyyən mənədə o, necə deyim, ən azından əməllərimizi yenidən təmizləmə imkanımız olacaq. Yəni, sabaha heç kimsin ümidi yoxdur. Ona görə də biz hər günümüzü doğru şəkildə yaşamalıyıq, amma xüsusən bu bayramlarda imkan dairəsində, təbii ki, kimin maddi imkanı varsa, hətta mənə elə gəlir ki, maddi imkanı olmayan bir insan da xoş bir sözlə də gedib qonşusuna, ata-anasına, yaxın qohum əqrəbəsinə, dost tanışına xoş bir sözlə də bayram təbriki belə etsə, onun da bir savabı vardır. Gülər üz də yenə də müəyyən mənada bilirsiniz ki, dinin, imanın bir prinsiplərindən biridir. Ona görə də həm maddi imkanı olan vətəndaşlarımız, həm maddi imkanı olmayan vətəndaşlarımız da bu gündə Peyğəmbərimizin böyüklərimizin əxlaqı ilə əxlaqlanaraq gözəl bir müsəlman nümunəsi göstərə bilərik inşallah. Bəli, çox sağ olun. Maraqlı söhbəti görməyinizə təşəkkürümü bildirirəm və özümüzə gələn Ramazan bayramı münasibəti ilə bütün dünya müsəlmanlarını, həmçinin bizi izləyən tamaşaçıları və əziz qonaqlarımızı da təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Hər bir İslam bayramı kimi Fitr bayramı da müsəlmanların qəlblərinin bir-birinə yaxınlaşması və bütövləşməsi günü kimi qeyd olunmalıdır. Bu əziz gündə ariflərdən birinin bir sözü yadıma düşdü. Hər bir möminin qəlbi ayrı-ayrılıqda az su kimidir. Az su isə bir damcı nəcasətlə də pak ola bilər. Amma möminlərin qəlbi birləşəndə kür suya çevrilər. Və əgər bu möminlərin qəlbi birləşərək İslam müqəddəslərinin birinin qəlbi ilə vəhdəti hasil etsə, onda sanki böyük bir dəryaya birləşmiş kimi olar. Böyük bir dərya isə nəinki nəcasətlə murda olmaz, hətta nəcasəti pak edər. Bu əziz gündə bu sözləri gəlin unutmayaq. Allah amanında. Thank you.